onu izah edim və yaxud da onu götürüb yazım, hər iki halda tətbiqə gedərdi. Burada sadəcə hər hansı bir qaydanı izah edir şagird. Qaydanı nümunə əsasında ifadə edib fikrini. Ona görə diqqət etməliydik ki, artıq həmin qaydanı sadəcə nümunələr əsasında izah etməsinə gəlirsə, bu şagirddə mövcud biliyin öz nümunələri ilə, öz sözləri ilə ifadə edilməsidir konseptual və anlamada. Növbəti uyğunluğu müəyyən edin. Şagirdlər bir-birlərindən öyrənmə imkanı çətinlik çəkin şagirdən daha güclü şagirddən. Bir-birindən öyrənmə varsa düşünə bilərsiniz ki, ay, yəqin bu qrupdur ya cütdür. Amma bizə nə deyir? Bizə deyir ki, güclünün zəifdən öyrənməsi. Daha doğrusu, zəifin güclüdən deyil, güclü şagirddən öyrənməni. Yəni, çətinlik çəkən güclüdən öyrənir. Zəif güclüdən hansında demişdik? Cütlərlə işdə. Elirvin diaqramın əsasında sual şərisinin yerinə uyğun gələn fikri yazaq deyir. Asinxron, sinxron, bunların ortaq cəhəti. Biz nə qeyd etmişdik? Biz vurğulamışdıq ki, bunların hər ikisində canlı ünsiyyət var, hər ikisində müəllimlə əlaqə var. Ona görə də ortaq bir-birlərinə onlayn şəbəkə quraraq ünsiyyət saxlayırlar. D variantı. 14. Samir müzakirə zamanı müzakirəyə qoşulmur, dərslərdən yayınır, lakin dərsin gedişatına mani olmur. Başqa bir işlə məşğul olur. Burada məşğul olmur yox, olur olmalıdır sonunda. Yəni, kiməsə mani olmayıb, öz sevdiyi işləndir. Bu döz əksini tapır nədə? Geri çəkilmədə. İmkan vermək lazımdır ki, danışan fikrini tamamlasın. Fəal dinləyici hansı nümunəyə aiddir? Ümumiyyətlə, fəal dinləyicinin xüsusiyyətləri, fəal dinləyicidə biz nələri nəzər almalıyıq?